Özü təqdim edin. Mən Köçəri və sahilə. Mən özüm məcburi qaçqınam. İki şəhidimiz var. Anamı və qardaşımı itirmişəm. Qardaşımın sağ olduğundan hələ xəbərimiz yoxdur, amma anamı dəfn eləmişik Ağdamın uzun dərəsində. Mənim yoldaşım apardılar. Bir ay, beş gün biz ondan xəbər tutmadıq. Həmçində qaynlarımı apardılar, döydülər, heç bir xəbər vermədilər. İşgəncəyə məruz qaldı. 6 il stajı var, 3 uşağımız var. Heç bir yerdə də işləmirik, hal-hazırda əsəb xəstəsidir. Nə bilim, özümüz... Bunlar hərbidə işləyir, deyil mi? Bəli, bəli. Yox, hərbidə işləyir. Hərbiçi kimi 6 il stajı var, fəxri fərmanları var. Ordunun yaranması gündə medallar verilib. Əgər bu vətən xainidirsə, bunun 6 il stajı hardan ola bilər? Buna fəxri fərmanları nərdən verə bilərlər? Bunlardan sizdən xahiş edirik, artıq dərəcədə bunlar araşdırılsın. Biz hara gediriksə, vayni bilet istəyirlər, vayni bileti tapılmır. Gedirik vayinkomatlığa, oradan bizə deyirlər ki, vayni bileti yoxdur. Biz kimə müraciət eləməliyik? Biz prezidentimizə müraciət edirik ki, bu işlərə dəqiq baxılsın. Bizdə Müdafiə Nazirinin bazasında yoxdur bunlarda? Tapılmır. Gedirik oradan məlumat istəyirik ki, vayni bilet tapılsın. Bizə deyirlər ki, yoxdur burada. Bəs belə deyək də, hərbi sənin özünün belə kompüterində və yaxud da arxivində olmalıdır bu sənədlər? Hara gedirik, oradan bizə yox cavabı verirlər. İndi belə deyək də, bu adama apardılar, işgəncə verdilər. Döyüldü, sədəflər çıxıldı, bədənində cürbəcür işgəncə yerləri, toka verildi. Bunun sağ qalmasının səbəbi komaya düşmək oldu. Bu sözləri danışmaq mənim üçün çox çətindir. Çünki o bir ay yarımı mənim hazırlığa gedən qızım, bir ay, beş günü ancaq o uşaq mələdi. Ayaqlarını hər axşam suya qoyub Allaha yalvarırdı ki, mənim atam sağ salamat gəlsin. Nə bilim, bunu yaşayan ancaq bilər. Komaya düşəndən sonra? Komaya düşəndən sonra Bakıya götürüblər. Bakıda qospitalda. Özünüz araşdırıb baxa bilərsiniz ki, bunun Ağdam sarcalısında da sənətləri var. Nə cür olub, nə tər olub. Bakıda papanida da var sənətləri. Oradan da bunu komaya düşəndən sonra aparıblar burqa, meyitxaniyə qoyanda baxdılar ki, ayrıq. Ayrılandan sonra götürürlər papaliniyə. Mən də sizdən xarş edirəm, bu işlər dəqiq araşdırılsın, biz də yazıqıq. Biz də bir şəhid evladı kimi mən də istəyərəm ki, hər şey haqq öz üzərə çıxsın.